Selam ve saygılar Haray programının mühterem izleyicileri. Her hafta olduğu kimin, bu hafta da Güney Azerbaycan'ın milli məhbusları hakkında özel raporla hizmetimizdeyik. Azerbaycanlı faal Cəlal Salehpur tutuklanıbdır. Azerbaycanlı öğrenci faal, şair ve yazıcı Cəlal Salehpur, Təbrizin İttilaat İdarəsinin məmurları tərəfindən tutuqlanıbdır. Salehpur, Əhər Üniversitesinde kompüter üzere təhsil alır ve Qaya Rəqs grubunun da məsuludur. Salehpur İttilaat İdarəsinə müraciət edərkən, naməlum səbəblərdən ötürü saxlanılıbdır. Salehpur 60 milyon tümənlik mülkü vəsiqə qarşılığında Təbriz zindanından azadlığa bırakılmışdır. O, 1391-ci ilin ordibeyişt ayının 18-də məhkəmədə hazır olmalıdır. Qeyd edək ki, İttilaat məmurları son günlərdə dəfələrlə adını çəkdiyimiz Azərbaycanlı faalın ata evinə müraciət etmişdilər, lakin evdə olmadığı üçün onu yaxalamağa nail olmamışdılar. Tanınmış milli mübariz İbrahim Savalan və Təbriz Üniversitesinin öğrencilerinin həbsi hələ də devam edir. Mehdad Kerəmi, Azərbaycan Tanıtım Ocağının keçmiş katibi, 1390-cı ilin D ayının 3-də Təbriz Üniversitesinde otobustan indiyi halda Təbrizin hərasətinin iş birliği ilə ittilat məmurları tərəfindən tutuqlanmışdır. Mehdad Kerəmi 29 Şəhrivər axşamı tanınmış jurnalist və insan haqlarının aktivisti Səid Mətimpurun ad günü törənindən sonra Urmu gölünün qurudulmasına etiraz üçün yayılan kağızların bəhanəsi ilə Zəngan şəhrinin polisi tərəfindən tutuqlandı. Mehdad bəy 4 günlük saxlandığı müddətdə ağır işgəncələrə də məruz qalmışdı. O zaman azad olduqdan sonra Mehdad bəy ağır işgəncə olduğundan xəbər vermişdi. Mehdad Kerəminin tutuklanmasından bir ay keçdikdən sonra tanınmış milli mübariz, sosioloji və türk dili öğretmeni İbrahim Savalan Əfşin Şəhbazi ilə birgə Təbrizdə Əfşin Şəhbazinin öğrenci evində tutuklanmışdır. Həmən gün sabahı 1390-cı ilin Bəhmən ayının 4-ü Təbriz İttilatının məmurları Miyana İttilat məmurlarının işbirliyi ilə Miyanada 2 Təbriz Üniversitesinin öğrenci aktivistinin evinə hücum etdilər. Ruzbeh Saadəti, Təbriz Üniversitesinin İqtisadiyyat üzere öğrencisi ve Məhəmməd Əhədi, Təbriz Üniversitesinin Əkincilik Mühendisliği üzere məzunu da tutuklananlar arasında izafelendi. Məmurlar Ruzbeh Saadətinin otağından kitablarını, bilgisayarını, əl yazmalarını ve dəftərlərini de götürdüler. Hatta duvarında Səttarxanın şəkli olan tabloyu belə götürdüler. Bu olaylar Məhəmməd Əhədi üçün de baş verir. Məmurlar onun da bilgisayarını, disklərini və bütün kitablarını özləriylə aparırlar. Bütün tutuklanan öğrenciler özlərinə qarşı etiraf vermək üçün günlərlə təzyiq və baskılara və işgəncələrə məruz qalırlar. Bu etirafda məmurlar Azərbaycan Tanıtım Ocağının qanunsuz bir təşəkkül və qurum olması ilə bağlı sözləri eşitməyə meyilli olmuşlar. Həm də ötən il Təbriz öğrenciler tərəfindən düzənlənən gəzilərin baş tutma nədənləri haqqında da danışmışlar. Öğrencilerin hamısı günlərlə məmurların söyüşləri və təhqirləri ilə üzləşmişdilər. Ruzbeh Saadəti məmurların tohinlərinə etiraz olaraq ilk tutukluğu günlərdən 8 günlük aclıq aksiyası keçirmişdir. Tanınmış jurnalist, insan haqlarının aktivisti və türk dili öğretmeni İbrahim Savalan milli və insan haqları fəaliyyətləri üçün İranın fərqli şəhərlərinin zindanlarında, o cümlə Tehran, Urmu, Təbriz, Xiyo, Ərdəbil və Əhər zindanlarında dustaq olmuşdur. İbrahim bəy məhbus olduğu zamandan çox məhdud bir zamanlar ailəsinə zəng etmək imkanı olmuşdur. Bu telefon etmə izinləri də hər zaman bir aydan çox xəbərsizlikdən sonra baş vermişdi. Mehdad Kerəmi 50 gün məhbus olduqdan və işgəncə ilə birgə olan sorğu-sualdan sonra Bəhmən ayının sonu Təbrizin mərkəzi zindanına verilmişdir. Bu bir halda oldu ki, başqa öğrencilerden olan istintaq işleri İsfənd ayının 24-nə qədər devam etdi. Sonunda Əfşin Şəhbazi, Ruzbeh Saadəti Məhəmməd Əhədi də
50 gün Təbriz İttilaat İdarəsində saxlandıqdan sonra bu tarixdə Təbriz zindanından mali bölünməsinə verilmişdi. 27 İsvən 1390-cı ildə bu milli faalları zindana verməsindən neçə gün sonra 500-dən çox Azərbaycan yazarlarının, jurnalistlərinin və milli mədəni faalları bir bəyaniyə verərək məhbusların qeydsiz-şərtsiz azadlığa buraxılması istənildi. İbrahim Savalan 70 günə yaxın İttilaat İdarəsinin tək adamlı kamerasında saxlandıqdan sonra Təbriz mərkəzi zindanına göndərilmişdir. Ayların ötməsinə baxmayaraq, milli faallarımız hələ də heç bir məhkəmə qərarı olmadan Təbriz zindanının ağır və sağlığa zərərli bir bəndində saxlanılırlar. Traktor timinin tərəfdarları Marağada İttilaat İdarəsinə çağırılırlar. Aldığımız xəbərlərə görə Ordubeyşinin 9-unda Marağa şəhərində Behzad Xudayari adlı soydaşımız bir başqa soydaşlarımızla bərabər Marağanın İttilaat İdarəsinə çağırılaraq traktorun oyunlarına qatılmayacaqları barədə təhdidlər almışlar və gələcək günlərdə traktor timinin hər hansı bir oyunu olduğu zaman İttilaat İdarəsinə başvuraraq getmədiklərini isbat etməlidirlər. Əks halda gözaltına alınaraq, ixtişaş və nizamın əleyhinə təbliğ suçundan əleyhlərinə məhkəmə təşkil ediləcəkdir. Sağlar Turi və Vəhid Həbib seçmənin məhkəmə işləri bitmir. Azərbaycan faalları Sağlar Turi və Vəhid Həbib Çeşmə 1390-cı ilin İsfənd ayının 2-sində Səhənd şəhərində tutuqlanmışdılar. İlk olaraq onların pərvəndəsinə Üsküv şəhərinin istintaq idarəsi baxmışdır. Müstəntiq onları qanunsuz qruplarda üzv olmaq və sistemin əleyhinə təbliğ ittihamlarını elan etdikdən sonra pərvəndələrini Üskünün ümumi məhkəməsinə göndərmişdi. Üskü məhkəməsinin hakimi isə Azərbaycanlı faalların pərvəndəsini Təbrizin İnqilab məhkəməsinə göndəribdir. Hakim Azərbaycanlı faalların mülki vəsiqə qarşılığında azadlığa buraxılması məsələsini gələcək birinci məhkəmə iclasına qədər geri atıbdır. Qeyd edək ki, adını çəkdiyimiz Azərbaycanlı faallar, Sağlar Turi və Vəhid Həbib Çeşmə daha bir neçə Azərbaycanlı faalla birlikdə Təbrizin zindanında saxlanılırlar. Güney Azərbaycan Qələm Dərnəyi yazar şair Ruzbəh Səadətinin azadlığını tələb edibdir. Ruzbəh Səadəti Azərbaycan Ulusal Savaşının eyləmçisi, şair, blokçı, Azərbaycan dili və tarixinin öyrətməni, Miyana şəhrinin Azad Bilim Yurdunda bərq və elektronik oxumuşdur. Daha sonra Təbriz şəhərinin bilim yurdunda da İqtisadiyyat Fakültəsinin öyrəncisi olmuşdur. Miyanada dünyaya gələn milli faal Ruzbəh Səadəti 1390-cı ilin Bəhmən ayının 4-də təhlükəsizlik orqanlarının əli ilə yaxalanmışdır. O daha öncə də bir neçə yol ayrı-ayrı bəhanələrlə yaxalanmış və sorğulanmışdır. Ruzbəh Səadəti bir ulusal eyləmçi olmaqla birlikdə Təbriz Bilim Yurdunun Azərbaycan Tanıtım Ocağının aktivistidir. Öğrencilərə özəl olan Çağdaş İran və Azərbaycan Tarixinin Araşdırması Komitəsinin aktivisti olaraq da tanınmaqdadır. Onun bir çox elmi və təhqiqi məqalələri öğrencilərin və yerli dərcilərin bəzəyi olmuşdur. Murtaza Muradpur İttilaat İdarəsinə çağrılıbdır. Azərbaycanlı faal Murtaza Muradpur Təbrizin İttilaat İdarəsinə çağrılıbdır. 1391-ci ilin Ordubeyşinin 11-də İttilaat məmurları Azərbaycanlı faalı yaxalamaq üçün onun atası evinə hücum ediblər. Evdə axtarış apardıqdan sonra onun atasına məhkəmə hökmünü göstəriblər. Hökmə əsasən Muradpur İttilaatın Təbriz zindanındakı otağına, yəni 37-ci otağa müraciət etməlidir.
Qeyd edək ki, adını çəkdiyimiz Azərbaycanlı fəal 1388-ci ilin Xurdad ayının birində Milli Qiyamın ildönümü ilə bağlı keçirilən yürüyüşdə Təbrizin Elgölü parkında tutuqlanıb və 3 il həbsə məhkum edilibdir. Təxmin edilir ki, Azərbaycanlı fəalın barəsində çıxarılan hökm onun 3 illik həbs qərarının icrası ilə bağlıdır. Güney Azərbaycanlı məktəb öğrencisinə Səhənd Nolbəxtdə 4 illik həbs cəzası verilibdir. Güney Azərbaycanın Qərbi Azərbaycan iyalətində İnqilab Məhkəməsi 17 yaşlı məktəb öğrencisi olan Azərbaycan milli fəalını nizamın əleyhinə təbliğ etmək və milli güvənliyə qarşı addım atmaq ittihamları ilə 4 illik həbsə məhkum edilibdir. Bu milli fəalın haqqında əldə olan məlumatlara görə Cavadikiyə adlı hakim Səhəndi siyasi fəaliyyətlər, o cümlədən qanunsuz iclaslarda şirkət eləmək, yeni insanları milli hərəkətə cəzb etmək, dərgi yayınlamaq ittihamı ilə 1 il zindan və 3 ildə asılı olaraq təliqi zindana məhkum edibdir. İran rejiminin Azərbaycanlı milli mədəni fəallara qarşı təzyiqləri davam edir. Əmir Bənayi Kazimi 1391-ci ilin fərverdin ayının 17-sindən həbsdə saxlanılır. O mağazasının üstündə türk dilində yazılmış reklamı astığına görə və tablonu götürmək istəyən məmurlara müqavimət göstərdiyi üçün tutuqlanıbdır. Azərbaycanlı fəal ümumi mülkiyyəti təxrib etmək və dövlət məmurlarına qarşı müqavimət göstərməklə günahlandırılır. O hal-hazırda Təbrizin zindanında saxlanılır. Xatırlamaq lazımdır ki, adını çəkdiyimiz Azərbaycanlı fəal 1385-ci ilin Xurdad ayının hadisələri zamanında tutuqlanıb və işgəncələrə də məruz qalmışdı. Əsədullah Əsədi adlı Azərbaycanlı həkimə 10 il həbs cəzası verilmişdir. Tehranın evin zindanında 21 ay saxlandıqdan sonra Doktor Əsədullah Əmiriyə 10 il həbs cəzasının aldığı şifahi olaraq bildirilmişdir. Doktor Əsədullah Əsədi 1389-cu ilin yayında İttilaat İdarəsinin məmurları tərəfindən tutuqlanmış və indiyə qədər də zindanda saxlanılır. 5 dəfə məhkəməyə çıxarılan Əsədullah Əsədinin hər dəfə bir bəhanə ilə məhkəməsi keçirilməmişdir. Bütün bunlardan sonra şifahi olaraq 10 il həbsə məhkum edildiyi özünə bildirilmişdir. Dəyərli soydaşlarım, Haray proqramının bugünkü Güney Azərbaycan Milli Hərəkətinin məhbusları ilə əlaqəli raporun sonuna çatdıq. Gələn görüşə qədər sağ qalıb, sağlıqlı yaşayın.